Qızlarımız, əgər sizdə süd ifrazı var, amma ana deyilsiniz, bu nə ilə bağlıdır? Bugün bu haqda danışmaq istəyirəm. Çox zaman döşdən süd gəlmə əlamətləri ilə pasientlərdə qorxu, həyəcan yaranır və ilk olaraq da onkoloq, mammoloqlara pasientlər müraciət edirlər. Ancaq bunun səbəbi hormonlarınız ola bilər. Əgər süd ifrazı ilə yanaşı sizdə aybaşı pozğunluqları, artıq çəki kimi baş ağrıları, gözlərdə görmənin bulanıqlaşması, kənar görmənin pozulması kimi əlamətləriniz varsa, onda mütləq endokrinoloq müayinəsində olmanız lazımdır. Adətən səbəb hipofiz dediyimiz beyin əsasında yerləşən çox vacib bir vəzimiz olan vəzin hormonal aktiv xoşxassəli şişlər olur və bu şişlər çox zaman dərman müalicəsi ilə tamamilə əriyib getmə xüsusiyyəti vardır. Bu şansınızı dəyərləndirib zamanında böyük əməliyyata məruz qalmadan sağalmanız sizin əlinizdədir. Ona görə də sadaladığım şikayətləriniz varsa, endokrinoloqa müraciət etmənizdə fayda vardır. Bu sizin özünüzə və gələcəyinizə etdiyiniz ən böyük yaxşılıq ola bilər. Ona görə də bu videonun daha çox xanıma çatması üçün bəyənməyi və paylaşmağı unutmayın. Özünüzə yaxşı baxın.